Salam əziz 7-ci sinif şagirdlər. Bugünkü mövzumuz sizlərlə son yarpaq mətn olacaq. Mən mətni oxumuram, tapşırıqlara keçid edirəm. 1-ci tapşırıq mətnin axını suala bağlıdır. Həkimin sonuncu cümləsinin mənasını izah edin, onun fikrinə münasibət bildirin. Gəlin son cümləsinə baxaq. Bilsər, "Johnson macəhdəl həkim qayaqlı da suya yaxınlaşıb dedi. Johnsonin vəziyyəti axırdır. Bilirsinizmi? İnam olmayan yerdə təlabət acizdir." O izi sağalacağını ümid etmir. Bu mütəxəssislik verdiyim dərmanların təsirini kətdazaldır. Sizə necə edirəm? Əgər həftənizin yaşamasını istəyirsinizsə, onun həyatda olan marağını geri qaytarın. Əgər bir gör həftəniz bu soyuq günləsində sizə nəyin dəbd olması barədə çorursa, hesab edin ki, vəsvəsini yerinə yetirməyə övfəvq olmusunuz. Hər özkinli bildirə bilər. Mən belə bildirmişəm ki, Johns qəsəbədə yayılan xəstəliyə tutulmuşdur, artıq həyatdan küsmüşdür. Həkim Rəfqandan deyir ki, bu soyuq qış günlə nəyin dəbli olması barədə çorsanız, birin ki vəsvəsəyinizin yerinə yetirməyə müvəffəq olmusunuz. Bu halı çarşımızda studiya və benimə necə sözlərini araşdırıb tapacaqsınız. Özetlərinizə buraxıram. İkinci tapşırıq sizə sui bir mançəkdə yarpaq neonun səssəri hesab edir. Çünki ya pa o qədər həqqi çəkmişdir ki, artıq o şansər hesab oldurdu. Çaşma dördə keçmədən öncə yeni qaydamızla tanış olaq. Məchul, məlum və şəxsiz növ feillər. Uşaqlar, deməli məlum növ feillərdə hərəkəti icra edən qrammatik cəhtdən məlum olur. Adından da məlum olduğu kimi məlum növ feillərdə bilinir ki, məsəl xarici bağçaya getdi. Məlumdur ki, xaliq bağçaya getdi. Məlum növdən fərqli olaraq məchul növ də var. Məchul növ il-il-ul-ül və un-in-un-ün ilə şəkilçi artırmaqla düzəlir. Biz riyaziyyatda x/4 = 8-də x-i məçhul dirdik. Azərbaycan dilində məçhul subyekt götürülür. Yəni ki, məçhul növdə subyekt məlum olmur. Məsələn, torpaq şımlandı cümləsində Göründüyü kimi torpaq şumlandı da bilmirik kim torpaq şumlayıb, toxum səpildi də bilmirik kim toxum səpib və bir dən də var ki, məşhur növdə obyekt, yəni torpaq və toxum müftədə ronda çıxır. Göründüyü kimi yazılıb, bu günlərdə obyekt müftədə yeronda çıxır. Bu şəkilciklərdən düzələn bəzi felə işləndirilmiş cümlələrin mübtədası olmur. Elə cümlələrdə olur ki, mübtəda olmur. Bunlar da şahs sözlə felər deyirlər. Məsələn, bizə qonağa hörmət edilir. Orkestrdə bu halədən istifadə olunmur. Çarşınma 4-də mətndə göy rənglə verilmiş hansı cümlədə hərəkətin obyekti mübtəda rolundadır, subyekt isə məlum deyil? Baxaq, 2-ci dənə "Varsan ki, yapğa ağaca yapışdırılmışdı" cümləsi Çarşamba 4-ə uyğun gəlir. Ob'yekt müstədar olundadır, subyekt isə məlum deyil. Çarşamba 5-də uşaqlar, mən bunu oxumayım. Deməli biz burdakı fellərin məlum yoxsa məçhul növdə olduğunu tapacayıq. Gözəl bir yerdə alaçıqlar quruldu. Göründüyü ki, burada il-il şəkilçisi fərtdir, məçhuldur. Qoyunlar kəsildi. İl var, deməli bu da məçhuldur. Şadlanlıq edildi. İl də var. Yenə Məhcuddur. Bayandırxan dedi, göründüyü kimi dedi də də bilirik ki, Bayandırxan dedi. Ona görə məlumdur. Oğlu olan ağ çadırda da qız qızı olanı qıza çadırda, övladı olmayan isə qara çadırda da oturdun. Göründüyü kimi oturdun. Məlumdur. Onun əmri ilə oğlu olan ağ çadırda, qız qızı olanı qıza çadırda, övladı olmayan isə qara çadırda göndərildisə Məhcud növdədir. Çünki il şəkilçisi var. Çarşma artıtdı. Biz vermiş vəyllərin məlum və məcuz növdə cümlələrdə işlədəcək. Bir-bir gəlin baxaq. Tutmaq. Mən şanın əlindən tutdum, məlumdur. Uzun axtarışlardan sonra nəhayət ki, cəngkər tutuldu. Bilmirəm ki, tutdu, məç oldu. Mən tapşırıqları sonra öyrətmək, mən tapşırılsa belə öyrətdim. Məlumdur ki, mənə öyrədən işin qadaşı sıra öyrədildi. Bilmirəm kim öyrətdi, məç oldu. Təmizləmək biz müddət ə, fikirləşdikdən sonra anam nəhayət ki otağı təmizlədi. Məlumdur ki, anam təmizlədi, məlumdur. Hər tədrisə başlamadan bir neçə gün öncə sinif otaqları təmizlər. Bilmirik kim təmizləyir, məçuldur. Açmaq, mən qutunu açdım. Məlumdur ki, mən açmışam, qapa açdım, amma bilmirik ki, məçuldur, o da məçuldur. Çarşamba 7 uşaqlar biz feilləri apardılardı, keçirdilərdi və s. Onları məçul ver şaxsız növdə işlətməklə öhmətini dəyişdirib dəftərinizə köçürdürəcəksiniz. Mən bu şəkildə qısa yazmışam. Məsələn, onlar Hüseyn Cavit haqqında maraqlı tədqiqat aparıldı, apardılar olacaq aparıldı məçul növdədir bunlar hamısı. İkinci növbədə ədəbin bir çox əsərləri nəzərdən keçirildi. Görürsüz, baxın. Öl, i̇l, öl, il, il, il. Onun Şərq və Qərb mədəniyyəti münasibətin araşdırıldı, olacaq. Təqdim olunan tədqiqatda Hüseyn Cavidovun yaradıcının obyekti münasibət bildirildi. Mən niyə bunların altını çəkdim? Çünki biz ya, xa, şəkizli, ıl, il, ıl, də deyək axı, məçul növün şəkili ür-ür üldü. Çarşamba 8-də biz ə, tapışırıq, ə, cümlələr quracağıq və bir də tapacağıq ki, içim müftuda vəsf-vəsfə çıxış edə bilər yoxsa yox. Baxaq, tapışırıq yerinə yetirildi. Burada mübtəda vəsfindən çıxış edər. Çünki quş qoymuşam. Söz əməl olundu, olmur. Burada mübtəda vəsfindən təyin olur. Otaq təmizləndi. Burada mübtəda vəsfində olur. Mən ilə olur, olmadı deyəcəm elə. Sonra məsələn, baxıldı, olmuş. Çünki şəxsizlə düşənib. Çay süzüldü, olur. Altı də sual cavab verildi. Burada da oldu, çünki şəxsiz növdədir. Çalışma 9-cu uşaqlar, biz burdakı görən feilləri cümlələrdə işlədəcək, sonra da ki özümüzdən bir cümlə qurara işlədəb bu suallara cavab verəcək. Gəlin bir-bir baxaq cümlələrimizə. Müəllim tədbirə çağırıldı. Baxın. Çağrılmaq. Müəllim tədbirə çağırıldı. Baxılmaq. İcrasa problemlərə baxıldı. Əmal olmaq. Qaydalara əmal olundu. Döymək. Qalxılar, döyüldü qaçırılmaq qız qaçırıldı danışılmaq mövzu danışıldı Burda deyir hansı cümlədə hərəkətin obyekti mübtəda rolunda çıxış edir Göründüyü ki bu cümlələrdə hansını bilki qoymuşam Müəllim tədbirə çağırıldı xalçalar döyüldü qız qaçırıldı və bir də mövzu danışıldı Hansı cümlədə hərəkətin obyekti mübtəda rolunda çıxış edə bilmir İcazədə problemlərə baxıldı qaydalara əməl olundu bu qədər iki cümlədə hansı fellər cümlələri yalnız 3-cü şəxsin təkində işlənir. Bu elə hamsındadır. Və görək uşaqlar, dərsimiz bu qədər idi. E, gələn dərsimizdə səhv düşəndə yerimiz mövzusunu keçəcəyik. Sizlərlə görüşmək. Ümidiləyəm, sağ olun. Daşən zəbbul qurlar. Video like edib videodan çıxmayın. Sağ olun.